Kemalec Elenova, Niderlanddan, İnternasional Azərbaycan Ladies Club-un rəhbəri. Mənə verilən sual gender e, problemi. Gender problemi və e, gender bərabərliyinin təmin olunması dünyanın bir çox öptə, ölkələrində aktual problemlər sırasında durur. Hansı sahələrdə ən böyük? Mənə elə gəlir ki, ən böyük mənim e, özümün rastlaşdığım və biz qadınlar klubu olduğumuz üçün dünyada dünyanın bir çox 30 ölkəsindən 100-ə yaxın qadınlar olduğu üçün və bilirəm ki dünyanın bir çox ölkələrində bir sahəni məsəl gətirəcəm. Məsəl üçün kiçi və qadın ginekoloq doktorlar. Dünyanın bir çox ölkələrində ginekoloq doktorlara, qadınlara üstünlük verilir. Amma halbuki ginekoloq doktorlar İkinci cəhətindən aslı olmayaraq onlar doktordudurlar. Amma yenə də üstünlük qadınlara verilir. Burada ikinci, ə, ikinci hə Məsəl üçün bir ölkənin prezidenti olmaq. Və burada da bütün dünyanın 95% ölkələrində dünya ə, ölkə prezidenti olmaq üçün kişilərə üstünlük verilir və yaxud da ki biznes sahələrində. Və burada da nə olur? Burada da gender bərabərliyi ə, pozulur. Qadınların gücünə mənə elə gəlir ki hər kəs inanmalıdır. Çünki qadınlar böyük bir yaradıcı bir insanlardır.